Bir övlad onun həyatını məhv edən, həyatda onun üçün çətinlik və əzabdan başqa heç nə verməyən, yaxud onu uşaq ikən atıb gedən və 20-30 il sonra ortaya çıxan anasını və atasını qəbul etməməkdə, bağışlamamaqda Allah katında haqlıdırmı? Qətiyyən. Qətiyyən haqlı deyil. Qətiyyən haqlı deyil. Valideyn səhv edib. Valideyn xəta edib. Valideyn qüsur işləyib. Sana nə oldu övlad? Burada mənim yadıma, bu nə şəriət deyil, nə hökm deyil, sadəcə həyatdan gələn bir hikmətli bir sözdür. Bir nəfər qadın danışır və qulaq asırar. Deyir ki, həyat yoldaşım gənclikdə bana çox əziyyət verdi. Kiminsə sözünə görə, həyat yoldaşım mənə gənclikdə çox əziyyət verdi. Bir başqasının sözündə məni döyürdü, incidir falan feşməkən, bir müddətdən sonra o üçüncü şəxs aradakı üçüncü şəxs bir tərəf oldu, nə oldu? Və həyat yoldaşıma deyir, bir gün dedim ki, bax, bana bu zülümləri verdi. Qatil deyir, mənə dedi ki, Allah pisliyi üzə çəkmir. Sən niyə pisliyi mənim üzümə çəkirsən? Diqqət edin. Allah subhanahu ve ta'alanın huzuruna günahla, günah işləyib, tövbü ilə çıxan müsəlmana, insana Allah o günah işlədin, bu günah işlədin deyib, onun üzünə çəkmir. İnsanoğlu xəta eləyib, cahillik eləyib, nə eləyib? O insan eləyib bunu. Və sən insan, o sənin valideynindir. Sənin anandır, 9 ay bətinində gəzdirib səni. Atandır, sana heç bir qəpi pul xərcləməyib sənin həyatda qalmaq üçün falan feşməcə. Amma atandır, bağışlanmağı bilmək lazım. Müsəlman bu qədər qatı qəlbli, bu qədər qətrəhim deyirik də biz ona olmaz.